Mənim yadıma gəlir, təxmini bir 10 il bundan qabaq Tərtərdə posta basqın olmuşdu. 2 nəfər əsgərimiz öldürülmüşdü və postdan bir neçə silah aparılmışdı. Mən həmin vaxt Tərtər hərbi prokurorluğunda işləyirdim. Biz ora hadisə yerinə çıxanda əsgərlər dedilər ki, 3 nəfər zabit gəlmişdi. Bizdən köhnə 22-nin yerini soruşdular. Bizim çavuş və bir əsgər onlarla getdi ki, o postun yerini onlara göstərsin. Və hər ikisi də ölüb. İndi araşdırmaq lazımdır, bu 3 zabit kimdir? Təbii ki, həmin dövrdə o iş çox böyük araşdırma tələb elədi. Müxtəlif versiyalar oldu ki, bu ola bilsin ki, erməni diversant qrupudur, hansı ki, Azərbaycan dilini bunlar bilirlər, bizim zabit formasını geyinib gəliblər. Sonra müəyyən bir versiya çıxdı ki, yaxşı, bu köhnə 22-nin yolu, demək ola bilər ki, burada köhnədən xidmət eləmiş hərbiçilər olub. Axı, bunlar silah da aparıblar və Azərbaycan dilində çox sərbəst danışıblar. Sonra o işi bizdən götürdülər, Respublika Hərbi Prokurorluğu araşdırdı və orada müxtəlif adamlar, müxtəlif arayışlar yazdı. Amma mən öz fikrimdə qaldım ki, bu erməni işi deyil. Bunu eləyən Azərbaycanlılardır. O işin icraatı dayandırıldı. Orada hardasa bir 10 minə qədər adam dindirildi. Nə qədər ki, o posta xidmət eləyib gedən əskərlər var, zabitlər var, hamısını çağırdılar, onların hamısını dindirdilər. Heç bir şey müsbət nəticə əldə olmadı. Və üzərindən təxmini 8-10 il keçəndən sonra Dövlət Təhlükəsizlik Xidməti bir əməliyyat keçirdi, Sumqayıt qardaşları deyilən bir qrupu həbs elədilər. Və o qrupun bir üzvü ifadə verdi ki, biz 10 il bundan qabaq filan posta basqın eləmişik, orada 2 əskəri öldürmüşük və oradan silahlar götürmüşük. Silahlar hardadır? Bakı Ələt yolunda, yolun qırağına bastırmışıq. Və apardılar, o qazıntı aparıldı, o silahlar oradan çıxarıldı. Mənim demək istədiyim nədir? Məlum oldu ki, bu ifadə verən əskər vaxtı ilə hərbi prokurorluğu müstəntiqi tərəfindən şahid kimi dindirilib. Və o dindirmə çox sərt aparılıb. O ifadə verib ki, hə, mən burada xidmət eləmişəm, çıxmışam, getmişəm, sonra da bir daha bura gəlməmişəm. Nə onun telefon danışığı, nə antenası, nə əlaqələr, heç biri yoxlanılmayıb. Demək istədiyim odur ki, bax, cinayətkar gəlib, oturub